Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bugün yanvarın 23-də Almanya Patriot hava hücumunda müdafiə sistemlərinin 3 eskadriyasasından ilk ikisinin Polşaya köçürməyə başlayıb. Oxu24.com xarici mediyaya istinadən xəbər verir ki, hava hücumunda müdafiə qüvvələri Polşanın cənub şərqində Ukrayna ilə sərhəddən təxminən 60 kilometr və Lvova 110 kilometr məsafədə yerləşən Zamoş şəhəri yaxınlığında əməliyyat mövqelərinə keçiblər. Nəqliyyat vasitələrinin sütunu hələ də 1100 kilometr qət etməlidir. Hava hücumunda müdafiə sistemlərinin yerləşdiyi yerin yaxınlığında Ukraynaya təyinatlı mülki və hərbi yüklərin daşınması üçün mühüm dəmir yolu stansiyası yerləşir. Bundeswehr qeyd edib ki, hava hücumundan müdafiə sistemlərinin hərəkətə gətirilməsinin məqsədi Polşanın hava məkanını qorumaq və NATO-nun şərq cinahını gücləndirməkdir. Eyni zamanda Almanya hərbçiləri Polşa NATO tərəfdaşları ilə birlikdə silah sisteminin komponentlərinin quraşdırılmasını təmin etmək üçün yanvarın 16-sından Polşadadır. Bölmələr Alyansın şərq cinahında hava məkanında müdafiə sisteminə inteqrasiya olunub.